bura düz məscidin yanındakı evlərdir. O üstünü görünən Qafar müəllim, Natiq Həkimgilin, onun arxasındakı Kamal müəllimgilin. Bax, bu divar onun hansınındır, ya bəlkə üçüncü qonşunundur, bilmirəm. Burada bir darvaza var. Burada yaşayanlardan kiminsə darvazasıdır. Burada hasardan bir hissə qalıb qalacaq, bir hissə. Bax, burada Qəbir məscidinin arxasına tərəf düşəndə sola bir dənə bir yol var. Burada bir dənə yol var. Burada darvaza yeri var. Yəqin ki, kiminsə buradan girişi olub. Həmin bu evin arxasından da bir neçə ev görünür. Səhv etmirəmsə, bu ərazilər Açıq Hava Muzeyinə düşür. Bura saxlanacaq. Büyük bir boru hissəciyi var. Burada dərin qazılmış yerlər var. Artıq ora keçmirəm. Çünki çınqıllı yol qutardısa, keçməyə ehtiyat edirəm. Bax, bu evlərdən biri, bax, bu kadrda, bax, bu nar ağacının tuşundan görünən evlərdən biri Hafiz Sədrizadənin evi olmalıdır. Bax, bu evlərdən biri.